Şamrad müəllim, sizin bir müəllim kimi pedagoji fəaliyyətiniz çox qiymətlidir. Bu barədə danışacaqsınız. Amma düşünürəm ki, hal-hazırda ən qiymətli işlərinizdən biri də çap etdirdiyiniz, böyük zəhmətlərlə yazdığınız bu kitabdır. Çünki burada Qaraqoyunlu dərəsinin, Gölkənd kəndinin toponimləri, etnografik yaddaşımız, o yerlərlə bağlı çox geniş siyaha yer tutub. Və bu kitab sıradan bir kitab deyil. Gələcəkdə bu kitab tarixi bir mənbə kimi, sübut kimi əl-əl gəzəcək, vacib olacaq. İstərdim ki, bu kitabın yazılması ilə bağlı biraz fikirlərinizi bölüşəsiniz. Mənim gəncliyim, orta məktəb illərim, anadan doğulduğum, atamın, anamın cığırları, izləri o dağlarda qalır. Qaraqoyunlu həm coğrafi baxım olsun, həm də ki, təbiət baxımdan bütün təbiətin nimətləri orada mövcuduydu. Allah-u Teala elə bir yerdi Qaraqoyunlu. Quzeyində qalın meşələr idi, qorxmaz mədəm, güneyində kollar idi. Hər bir ot, istər kəkot olsun, istər baldırğan olsun, bütün meşələrdə hər bir meyvə, meyvə bağları. Sanki təbiət özəlini, Allah-u Teala özəlini çəkmişdi o diyara, o mahala və oranın gözəl folkloru var idi, aşıqları var idi, gözəl ziyalılar yetişdirib. Qaraqoyunlu dərəsi 14 kənd olmağına baxmayaraq, 2 generalı var, 2 dənə akademiyanın mühürcü var. Yüzlərlə professor yetişdirib Qaraqoyunlu. Həqiqətən də səbəb nə idi burada? Bizim oxumağa məcbur edən o idi ki, bilirsiniz ki, ermənilərin əhatəsində iş tapmaq, işləmək çətindir. Yeganə meyar Azərbaycana gəlib ali məktəblərə daxil olmaq idi. Ona görə də bir çöllərdə, dağlarda, ildırım vurur, şaxtalı qışlı günlərdə, yağışların altında, yəni oranın da əsasən bizim elat, Əkinçiliklə məşğul idi, heyvandarlıqla məşğul idi, maldarlıqla məşğul idi. Ona görə də ermənilər imkan vermir ki, biz işlə təmin olunaq və orada ancaq biz orta məktəbi, həqiqətən də o Qaraqoyunlu məktəbi nümunəvi məktəb idi. Biz məsələn, o 93 şagird buraxıldı, onlardan 75-i birinci il ali məktəblərə qəbul oldu. Yüksək göstəricidir. Tamamilə. Elə də bizim müəllimlərimizin əksəriyyəti Elmlər namizədi idi, orta məktəb müəllimlərimizin. Biz onlardan dərs almışıq. Və onlara borçluyuq. Onlar bizə vətəni sevmək, əsl vətəndaş olmağı onlar bizə cilaladır. Qaraqoyunludan olan gənclərin əlində varmı bu kitablar? Hər bir ailədə, mən sizə əmin edirəm ki, bu kitabdan var. Hər bir ailədə var. Burada statistika üçün yetərincə ciddi məlumatlar var. Hamısı da təsdiqin tapmış məlumatlardır. Amma kitabın demək olar ki, çox hissəsi o yurt yerlərinə qəlbinizdəki ağlarla doludur. Bir şeir dilinizdən eşidək. Aşxaq verdi sizi. Kövrək bir hava ilə müşahidə edəsin. Doğma yurdum, qayıdıram qoynuna. Çünki o dağların balasıyam mən. Bir körpə tək sarılacam boynuna, ruhların ahıyam, nalasıyam mən. Qaşqınlıq həyatı müvəqqətidir. İçimi göynədən yurt həsrətidir. Gölkəndə dönməyə fikrim qətidir. Nə qədər qürbətdə qalasıyam mən. Daşınaqlar bizlərə çox çəkib dağı, Nə vaxtı isinmir atan ocağı, Əsirlikdə qalan doğma torpağı, Yağı düşmənlərdən alasıyam mən. Toyların xörəyi tavada qalıb, Lopalar yanılı yavada qalıb, Qara saz asılı havada qalıb, Qayıdıb o sazı çalasıyam mən. Ay ellər dağılmış talan yurduma, Yarasın irinlə, Dolan yurduma, təbibsiz, loğmansız qalan yurduma, Şahmıradan məlhəm olasıyam mən, Şahmıradan məlhəm olasıyam mən.